Kəlbəcər rayonunun Vəng və Ağdərə rayonunun Vəngli yaşayış məntəqələri ərazilərinə baxış zamanı düşmənə məxsus tərk edilmiş atəş mövqeylərində 8 ədəd KS-19 yeni top aşkar edilib. Bu barədə Azərbaycan Müdafiə Nazirliyi məlumat yayıb. Məlumata görə döyüş texnikası təhlükəsizlik qaydalarına riayət olmaqla toplama məntəqəsinə daşınılıb. Azərbaycan ordusu tərəfindən həyata keçirilən antiterror əməliyyatından sonra Qarabağ bölgəsində Ermənistan silahlı qüvvələrinə məxsus döyüş texnikası, silah və sursatın aşkar edilərək əraziden təxliyə edilməsi üzrə tədbirlər davam edir deyə Nazirliyin məlumatında vurğulanıb.